Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Ölkə və dünya gündəmindən ən son yeniliklər Lastıq xəbərin növbəti buraxılışını təqdim edirik. Əvvəlcə bu saatın əsas xəbər başlıqları ilə tanış olaq. Tovuzun Əlibəyli kəndində mina partladı. Xəsarət alan var. Nikol Paşinyan istintak komissiyasında dindiriləcək. Onun Moskvadakı çıxışı ilə bağlı hansı müzakirələr aparılır? Ukrayna kəşfiyyatı Zaporojye Atom Elektrik Stansiyasında mümkün təxribatla bağlı xəbərdarlıq etdi. British Airways Hava Yolları şirkəti 150-dən çox aviareysi ləğv etdi. Təfərrüatlar ATV Xəbərdə. Polis narko tacirlərə qarşı əməliyyat keçirdi. Külli miqdarda narkotik vasitə müsadirə olundu. İndi isə ətraflı. Tovuz rayonunun Əlibəyli kənd ərazisində mina partlayışı baş verib. Daxili İşlər Nazirliyinin məlumatına görə kənd sakini 1948-ci il təvəllüdlü Abdullah Ələsgərov minaya düşüb. Ayağından xəsarət alan Abdullah Ələsgərov xəstəxanaya çatdırılıb. Hazırda müalicəsi davam etdirilir. Tovuz rayon prokurorluğu faktı təsdiqləyib. Hadisə ilə əlaqədar araşdırma aparılır. Beynəlxalq ictimaiyyət Azərbaycanın humanitar mina təmizləmə səylərini dəstəkləməyə çağırılıb. Mina təhlükəsi ilə mübarizə dayanıqlı inkişafa gedən yol mövzusunda Beynəlxalq Humanitar Konferansın yekunu olaraq bəyanamə qəbul edilib. Sənəddə bildirilib ki, minalar və partlamamış hərbi sursatlar onun təsirinə məruz qalan ölkə və cəmiyyətlər üçün dayanıqlı inkişaf gündəliyinə, dayanıqlı inkişaf məqsədlərinə nail olunması baxımından maneə təşkil edir. Cəmiyyətləri bərpa prosesində dəstəkləmək, insanların təhlükəsiz öz evlərinə qayıtması kömək naminə minasız dünya üçün yenilənmiş qlobal hərəkatın başlamasına çağırış edilib. Ermənistanın baş naziri Nikol Paşinyan 44 günlük müharibədəki məğlubiyyətlə bağlı yaxın günlərdə istintak komissiyasında dindiriləcək. Onun Moskvada Ali Avrasiya İqtisadi Şurasının iclasındakı çıxışı isə ölkəsində hələ də müzakirə mövzusudur. Moskvada Ali Avrasiya İqtisadi Şurasının iclasında Ermənistanın baş naziri Nikol Paşinyanın çıxışı ölkəsində ciddi tənqid olunmaqda davam edir. Çıxışa parlament sədrinin müavini İşxan Sağatelyan da münasibət bildirib. Stat, dəfələrlə demişəm və bugün də təkrar edirəm. Paşinyanın qərarları erməni xalqının problemlərini həll etmir. Moskvadakı çıxışa gəlincə Paşinyanın savasız çıxışını izləyərkən mimikalarından hiss etdim ki, bu insanda artistlik qabiliyyəti çoxdur. Görəsən o davranışlar danışıqlarına sonra özü fikir verir. Bir sözlə savadsız, fantaziyalı çıxışları ilə Moskvada özünü rüsva etdi. Statın sonu. Parlamentin deputatı Artur Xaçatryan isə bildirib ki, baş nazir Moskvada saxta faktlarla Ermənistan iqtisadiyyatının vəziyyətindən danışıb. Mən iqtisadçı, parlamentdə iqtisadi komissiyanın sədr müavini kimi deyə bilərəm ki, Paşinyanın səsləndirdikləri cəfəng fikirlər idi. Əgər Ermənistanın iqtisadiyyatı inkişaf edirsə, onda nəyə görə xarici borcu dövlət büdcəsindən 3,7 dəfə çoxdur. Paşinyan və onun səriştəsiz komandası Ermənistanı son 5 ildə elə bir sağalmaz vəziyyətə salıb ki, iqtisadiyyatın dirçəlməsi üçün bundan sonra 10-100 il lazımdır deyə Artur Xaçatryan bildirib. Ermənistanın İRS partiyasının təsisçisi, ölkənin ilk xarici işlər naziri olmuş Rafi Ovenesyan diqqətə çatdırıb ki, Paşinyan savadsız, ziddiyyətli çıxışı ilə anti-qəhrəmana çevrilib. Özünü gülünç vəziyyətə salıb. Stat, öz dilində cümlə qurmaqda çətinlik çəkən, rus dilində nəyi anlatmağa çalışırdı. Maraqlıdır, zalda əlləşən ailə qonaqlar onu necə başa düşdü. Mən Paşinyana məsləhət görərdim, bundan sonra beynəlxalq arenada çıxış edərkən özü ilə tərcümə çaparsın. Ermənistanı siyasi, iqtisadi, hərbi və demografik böhranla üz-üzə qoyan Paşinyan uğursuz diplomatiyasına görə cavab verdi. Gec-tez qanun qarşısında cavab verməli olacaq. Statın sonu. Bu arada Ermənistanın baş naziri 44 günlük müharibədəki məğlubiyyətlə bağlı yaxın günlərdə istintak komissiyasında dindiriləcək. Parlamentin Müdafiə və Təhlükəsizlik Məsələləri üzrə komissiyasının rəhbəri, Müdafiə Nazirinin sabiq birinci müavini Andranik Köçəryan deyib ki, bir çox şübhəli məqamlara silahlı qüvvələrin ali baş komandanı kimi Paşinyan aydınlıq gətirməlidir. Aydın Arazdəyənli, Röya Qarabağlı, ATV Xəbər. Rusiya-Ukrayna müharibəsi getdikcə daha da şiddətlənir. Ukrayna ordusu cəbhədəki vəziyyətlə bağlı son məlumatları açıqlayıb. Döyüşlər başlayandan Zaporojye Atom Elektrik Stansiyası ətrafında narahatlıqlar səngimir. Münaqişə tərəfləri bir-birini stansiyada təxribat planlaşdırmaqda ittiham edir.
Son sutkada Rusiya hərbi qüvvələri 25 dəfə Ukrayna ordusunun mövqeylərinə hücum cəhd edib. Bu barədə Ukrayna Silahlı Qüvvələri baş qərargahı məlumat yayıb. Qeyd olunur ki, 5 istiqamətdə Kupyansk, Liman, Baxmut, Avdiyevka və Mariinka ərazisində döyüşlər davam edir. Kupyansk istiqamətində Rusiya qoşunları öz taktiki vəziyyətlərini yaxşılaşdırmağa çalışır. Liman ərazisində isə Ukrayna ordusunun mövqeylərinə hücum cəhdləri uğursuz olub. Müharibə başlayandan ən çox narahatlıq doğuran məsələlərdən biri də Zaporojye Atom Elektrik Stansiyası ətrafındakı vəziyyətdir. Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsi Rusiyalı hərbçilərin yaxın saatlarda stansiyada təxribat hazırladığı ilə bağlı xəbərdarlıq edib. Qurumun açıqlamasında deyilir ki, Zaporojye Atom Elektrik Stansiyasının ərazisinə zərbə endiriləcək. Bundan sonra radioaktiv maddələrin sızdığı elan ediləcək. Kəşfiyyat İdarəsi bu insidentə görə Ukraynanın günahlandırılacağını hesab edir. Qurum bu planın Ukrayna ordusunun əks hücumuna mane olmaq məqsədi daşıdığı qənaətindədir. Rusiyanın nəzarətində olan Zaporojye administrasiyasının nümayəndəsi Vladimir Rogov isə Ukraynanı təxribat hazırlamaqda günahlandırıb. O bəyan edib ki, əgər rəsmi Kiyev bu məsələyə indi diqqət çəkirsə, bu o deməkdir ki, onlar həqiqətən də nə isə hazırlayıblar. Fərdə Abbasova, Ləman Rüstəmova, ASTV Xəbər. Davam edirik. Zəngilanda erməni təxribatı ilə bağlı cinayət işi açılıb. Baş prokurorluq və Dövlət Sərhəd Xidməti bununla bağlı birgə məlumat yayıb. Baş prokurorluğun İstintaq İdarəsində aparılan araşdırma zamanı Ermənistanın hərbi qulluqçuları Hovakimyan Harut Yuriki, Qazaryan Karen Aşoti və qeyrilərinin qabaqçadan əlbir olan bir qrup şəxs qismində birləşib, Azərbaycanın mühafizə olunan dövlət sərhədini qanunsuz olaraq nəzarət buraxılış məntəqələrindən və gömrük sərhədindən gömrük nəzarətindən kənar keçməklə Azərbaycan İctimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq yaxud Azərbaycanın dövlət hakimiyyət orqanları tərəfindən Azərbaycanın ərazi bütövlüyü ziddinə qərar qəbul edilməsinə təsir göstərmək və milli düşmənçilik salmaq məqsədi ilə insanların həlak olması, onların sağlamlığına zərər vurulması, əhəmiyyətli əmlak ziyanının vurulması üçün Zəngilan rayonu Rəzdərə kənd ərazisində yerləşən və dövlət sərhədini mühafizə edən Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının ən sayılı hərbi hissəsinin hərbi qulluqçularına odlu silahla atəş açmaqla onlara qarşı zor tətbiq edib terror aktı törədəcəkləri ilə hədəmələrinə əsaslı şübhələr müəyyənləşib. Bununla bağlı cinayət məcəlləsinin bir neçə maddəsi ilə cinayət işi başlanaraq ibtidai istintaqın aparılması Baş Prokurorluğun İstintaq İdarəsinə həvalə edilib. Toplanmış sübutlar əsasında Harut Hovakimyan və Karen Qazaryan şübhəli şəxs qismində tutularaq istintaqa cəlb olunub. Hazırda cinayət işi üzrə zəruri istintaq tədbirləri davam edir. Siyazəndə narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı əməliyyat keçirilib. Narkotik vasitələrin saxlanması, daşınması və əkilib becərilməsində şübhəli bilinən rayon sakinləri Kamran Balakişiyev və Mehman Salamov saxlanılıblar. Həmin şəxslərin üzərinə və yaşadığı və baxış zamanı heroin, marixuana və əkilib becərilməsi qadağan olunan 50 ədəd çətənə bitkisi götürülüb. Məhkəmənin qərarı ilə hər iki şəxsin barəsində həbs qəti imkan tədbiri seçilib. Masallıda isə avtomobildən 7 kiloqram narkotik vasitə aşkarlanıb. Cəlilabad rayon sakini Fəzalət Əliyev saxlanılıb. Onun narkotik vasitəni İran vətəndaşından əldə etdiyi və Bakıda müvafiq yerlərə çatdırılmalı olduğu müəyyənləşib. Fəzalət Əliyev barəsində həbs qəti imkan tədbiri seçilib. Dənizkənarı Milli Park ərazisində bir nəfər dənizdə batma təhlükəsi ilə üzləşib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıçları cəlb olunub. Əməliyyat nəticəsində 25 yaşlı Kənan Aşırov xilas edilib. Ankara'da 28 may müstəqillik günü və Azərbaycan Silahlı Qüvvələrinin yaradılmasının 105-ci illiyi qeyd edilib. Azərbaycanın Ankaradakı səfirliyi və qardaş ölkədəki hərbi ataşəliyimiz tərəfindən təşkil edilən qəbulda Türkiyənin dövlət və hökumət nümayəndələri, Silahlı Qüvvələrin qoşun növü komandanları iştirak ediblər. Tədbir iştirakçıları Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr edilən fotosərgi ilə tanış olub, konsert proqramını izləyiblər. Azərbaycanın Ankaradakı səfiri Rəşad Məmmədov müstəqillik tariximiz Ulu Öndər Heydər Əliyev və Prezident İlham Əliyevin Azərbaycanın dövlət müstəqilliyinin qorunması və möhkəmlənməsindəki xidmətlərindən danışıb. Türkiyənin vitse-prezidenti Fuad Oktay isə bildirib ki, Azərbaycanla Türkiyə arasındakı qardaşlıq münasibətləri bölgədə sabitlik üçün mühüm amildir. İki ölkənin gələcəkdə müxtəlif sahələrdə birlikdə reallaşdıracağı bir çox layihə var. Azərbaycanla işbirliyi.
Karabağ'da Azerbaycan bayrağının dalgalandığı her bir noktada işgal yıllarının izlerin silinmesi ve bölgenin tarihindeki ihtişamlı yıllarına döndürülmesi, yine bunları da asli vazifemiz olarak görüyoruz. Doğru adamla yola devam diyerek Türkiye yüzyılını sadece ülkemiz için değil, bölgemiz için de istikrar, bütün bölgedeki istikrar için başlatmak istiyoruz. Təhsildə nailiyyətlərin əldə olunmasında məktəb rəhbərliyinin əhəmiyyətli rolu var. Şagirdlərin uğurlarının artırılmasında və inklüziv təlim mühitinin yaradılmasında vacib faktor məktəb direktorlarının fəaliyyətidir. Bu fikirlər AD Universitetində şagird nailiyyəti məktəb direktorunun rolu mövzusunda keçirilən konfransda səsləndirilib. Birləşmiş Ştatların Azərbaycandakı səfirliyinin dəstəyi ilə baş tutan tədbirdə mütəxəssislərin təqdimatları olub. Vurğulanıb ki, tələbələrin ali təhsilə əlçatanlığı, innovativ məktəb direktorları layihəsinin gedişatı və təsiri uğurlu məktəb direktorlarının fəaliyyətindən də asılıdır. Konferans daha sonra şagird nailiyyətinin önündə dayanan maneələr məktəb direktorlarının gözü ilə mövzusunda panel çıxışlarla davam edib. Tədqiqatlara görə məktəb direktorunun şagird nailiyyətindəki rolu ikinci yerdə dayanır. Bu çox böyük roldur. Bu o deməkdir ki, məktəb direktorunun əlində böyük bir səlahiyyət, böyük bir güc cəmləşir və biz bu konfransla bu məsələni daha çox işıqlandırmaq istəyirik. UNEX Startup Cup yarışının final mərhələsi keçirilib. Yarışa müraciət edən 47 komandadan 6-sı finala vəsiqə qazanıb. Tələbə və gənclərdən ibarət həmin komandaların startupı təqdim edilib. Daha sonra yerli və xarici ekspertlərin təmsil olunduqları münsiflər heyəti startupları dəyərləndirib. Dokumut komandasının yarışın qalibi olub. Qalib komanda kubok və 20 min manat pul mükafatı qazanıb. Müsabiqənin digər iştirakçılarına isə sertifikatlar təqdim edilib. Vurğulanıb ki, startup hərəkatının genişləndirilməsi məqsədi ilə universitetdə bu sahə üzrə fənnin tədrisi nəzərdə tutulur. 28 may müstəqillik günü münasibəti ilə qan vermə aksiyası olub. Qan ver, həyat xilas et şüarı altında keçirilən aksiyada idmançılar, könüllülər iştirak edib. Gənclər və İdman Nazirliyinin təşkilatçılığı, Səhiyyə Nazirliyi və Mərkəzi Qan Bankının dəstəyi ilə təşkil olunan aksiyada 500 donora tam gigiyenik tipi xidmət göstərilib. Aksiya həmçinin Mərkəzi Qan Bankının Gəncə, Şəki, Mingəçevir, Bərdə, Şirvan, Quba, Sumqayıt və Lənkəran olmaqla region bölmələrində də təşkil edilib. Hələlik isə bu qədər. Hadisələrin inkişafını ATV Xəbərin növbəti buraxışlarında da izləyə bilərsiniz. Efirimiz isə Texno Xəbər verilişi davam etdirir.